Salam arvadınız xeyir olsun. Birinci sual. Verilmiş rəqəmlərdən istifadə edilərək 5-ə və 9-a tam bölünən rəqəmləri müxtəlif 4 rəqəmli 2 natural ədəd düzəldilir. Əldə olunan bu iki ədədin fərqi ən çox neçə olar? Bu iki ədədin fərqi ən çox olması üçün bu ədədlərdən biri maksimum ədəd, digəri isə minimum ədəd olmalıdır ki, fərq çox olsun. Amma şərt verilib ki, bizə 5-ə və 9-a bölünsün. Rəqəmləri də müxtəlif olsun. Ona görə nə eləmək lazımdır? Bunu hər birinin siniflərə ayırmaq lazımdır. Şərti də gözləmək lazımdır. Əvvəlcə yazıram minliklər sinifi. Sonra yazıram yüzlüklər sinifi. Sonra yazıram onluqlar sinifi. Bir də yazıram təşriklər sinifi. Bunu yazdıq. İndi təşriklər mərtəbəsində hansı olacaq? Ona baxmaq lazımdır. Hansı rəqəm təşriklər sinifində yer alacaq? Əvvəlcə 5-ə bölünmə əlaməti yadımıza salaq. Bu ədədin sonu 0 ilə 5 ilə bitirsə, bu ədəd 5-ə qalıqsız bölünür. 9-a bölünmə əlaməti isə bu ədədin rəqəmlər cəmi 9-a bölünürsə, həmin ədəd 9-a qalıqsız bölünəcək. Ona görə təşriklər sinifə yalnız 0 ilə 5 rəqəmini qoya bilərəm. Əvvəlcə ən böyük olması üçün 5 yazıram. İndi minliklər sinifinə yuxarıda verilən rəqəmlərdən ən böyüyü seçməliyəm. Ən böyüyü 9-dur burada. Düzdür. İndi yüzlüklər sinifinə 9 yaza bilmərəm. Çünki mənə deyir axı rəqəmlər müxtəlif olsun, təkrarlanmasın. Ona görə 8 yazıram. İndi onluqlar mərtəbəsində nə eləmək lazımdır? Rəqəmlər cəminə baxmaq lazımdır ki, bu şərt ödəsin. İndi 9 üstə gəlsin 8, üstə gəlsin 5. Nəyi verir? 9, 8, 17, 17, 5 gələndə 22. İndi 22-nin yerinə hansı rəqəm gəlsəm 9-a bölünəcək. Əlbəttə ki 5 gəlməlidir, düzdür? 22 üstə 5 gələndə 22 üstə gəlsin 5. Elə də 27. 27 9-a bölünür də 3 dəfə düşür. Amma 5 yaza bilmərik. Çünki onluğu da 5-dir, təşliyi də 5-dir. Təkrarlanır. Axı bizdə şərtdə demişdi təkrarlanmasın. Ona görə nə edirik? Buradan bunları silirik. Təşlikdən də 5-i silirik. Onluqdan da 5-i silirik. İndi hansı rəqəm yazacaq təşliyə? Axı demişik 5-ə bölünməsi əlaməti 0 ilə 5 olmalıdır. Keçirəm bura 0 yazdıram. İndi görüm onluğa neçə yazacağam? 9 üstə gəlsin 8, üstə gəlsin 0. Bunun rəqəmlər cəminə baxın. 9, 8 gəlində 17. 17-nin üzərinə hansı rəqəmi gəlir ki, bu rəqəmlərdən baxın, 0-ı götürmüşəm, 9-u götürmüşəm, 8-i götürmüşəm. Bu rəqəmlərdən hansını gəlim ki, 9-a bölünsün. 17 isə 1 gələ bilərəm də, yalnız 18 elir, 18 9-a bölünür. Amma burada belə deyək, 17 isə belə deyək, 17 isə hansı rəqəmi gələr ki, 11 gəlməli ki, bu 28 eləsin ki, 28 niyə? 26, 27 bölünür də. 10 gəlməli ki 27 olsun. Axı 10 rəqəm yoxdur. Rəqəmlər 9-a qədərdir da. 0-dan 9-a qədərdir. Ona görə ən böyük nə oldu? 9810. İndi ən kiçik düzəltməliyik. Ən kiçik də verilənlərdən belə deyək də minlik mərtəbəsi daha kiçik olmalıdır. Yüzlük mərtəbəsi daha kiçik olmalıdır. Onluq mərtəbəsi daha kiçik olmalıdır. Təşlik mərtəbəsi bunların hər birindən daha nə qədər kiçik olsa, o qədər ədədimiz kiçik olar. İndi 0 ilə başlayan belə bir ədəd yoxdur da. Yəni 0 ilə başlasa ədəd, bu ədəd 4 rəqəmli yox, 3 rəqəmli olacaq. Ona görə 1 yazıram. Yüzlük mərtəbəsində 0 götürə bilərəm. Əgər 0-ı götürmüşəmsə, 5-ə bölünməsi üçün təşlik mərtəbəsi məcburdur 5 olmalıdır. Düzdür? İndi rəqəmlər cəminə baxıram. 1 üstə 0 gələndə, 0, 0 üstə 5 gələndə 6 eləyir. İndi hansı rəqəmi yazsam 9-a bölünəcək. 2 yazsam 8 olacaq rəqəmlər cəmi. 8 9-a bölünmür. Ona görə bura nə yazıram? 3 yazıram. Qutardı getdi. Bununla da bu misali həll etmiş olduq. İndi fərqinə baxırıq. 9810-dan minus 5 çıxanda, 10-dan 5 çıxanda 5, 10-dan 3 7, birini götürmüşük 7, bu da 9-dan da 1 çıxanda 8. 8775. Bu da oldu. Hansı variant?
C variantı. Yazar Ruska. İkinci sual. İkinci sual tənliklə bağlıdır. Necə yazacağıq? Əvvəlcə nə edirsiniz? 6-nı vurursunuz 20-yə. 6-nı 20-yə vuranda 120 edir. Sonra 6-nı vurursunuz x-ə. Çıxır 6x. Çıx 9 yazıb çıx 9 yazıram. Bərabərdir 90-a. Bunu çox cür yazmaq olar, amma belə mən rahatdır, belə yazıram. Nə edirəm? 120-dən 9-u çıxıram. 120-dən 9 çıxanda qalır müsbət 111. Çıxılsın 6x bərabərdir 90-a. İndi dəyişənləri bir tərəfə, ədədləri bir tərəfə. 111-dən də çıxıram 90-ı bərabər edirəm. Mənfi 6x də sağ tərəfə keçirdirəm. Müsbət 6x. 111-dən 90 çıxanda 21 bərabərdir 6x-ə. Buradan da x də bərabərdir 21-i bölürük 6-ya. 21-in içərisində 6 3 dəfə. 3 6-nın 18 eləyir. 21-dən 18 çıxanda 3. Vergül atıram, burası 0 yazıram. Bu da düşür 30 içərisində 6 5 dəfə. 5 6-nın da 30. 30-dan da 30 çıxanda 0. Deməli, düzgün variant A variantı oldu. 3,5. Üçüncü sual. Kəsrlərin toplanması. Əvvəlcə nə etmək lazımdır? Sürət və məxrəci kəsirdən, yəni vergüldən azad etmək lazımdır. Bax, 0-dan %18-i bir dənə 100-ə vursam, vergüldən azad olar da 18 eləyər. Niyə görə 18 eləyir? Onu da sizə izah. Bax, vergüldən sonra neçə dənə rəqəm var? 2 dənə. Hansı rəqəmlərdir? 1 ilə 8, 18. İndi sağ tərəfdə 2 dənə sıfıra ehtiyacı var ki, vergülü itirsin. Bax, gördünüz, həqiqətən 2 dənə. Birdən belə olsaydı 0, 0, 18 olsaydı, bunu vurum məsələn 100-ə. İndi nə olacaqdır? 0-dan sonra, vergüldən sonra 3 dənə rəqəm var. Hansı rəqəm? 0-dır, 1-dir, 8, 3 dənə rəqəm. Bunun 3 dənə belə deyək də 0-a ehtiyacı olmalıydı. Amma 2 dənə 0 var deyə gəlib hara düşəcək? Bax, 1, 2. Gəlib hara düşəcək? 1,8-ə düşəcək. 1-dən belə olsaydı 0,8 vurulsun məsələn 10.000. 1, 2, 3. 2 dənə rəqəm var deyə 2 dənə 0 yazır. Bu 0, bir də bu 0. 2 dənə də 0 qaldı. Yazacağım 18. Üzərinə də 2 dənə 0 əlavə edirəm. 1800. Yəqin ki, aydın oldu. İndi sürət və məxrəci hər tərəfin nəyə vurmaq lazımdır? 100-ə vurmaq lazımdır. 0-dan %18-i 100-ə vuranda eləyir 18. 0-dan 4-ü 100-ə vuranda eləyir 40. Üstə gəl. 0-dan %24-ü 100-ə vuranda 24 eləyir. 0-dan 5-i 100-ə vuranda 50 eləyir. Üzərinə gəlsin. 0-dan %33-ü 100-ə vuranda 33 eləyir. 0-dan 6-nı 100-ə vuranda 60 eləyir. İndi nə etmək lazımdır? İxtisara aparmaq lazımdır. Hər tərəfini ixtisara aparanda bunlar ikisi 2 ixtisara gedir. Burada qalır 20. 18-i 2-yə böləndə 9 qalır. 24-ü 2-yə böləndə 12 düşür. 30-da 50-dir bu. 50-ni də 2-yə böləndə 25 düşür. 33 ilə də 60 hər ikisi 3-ə ixtisara gedir. 33-ə böləndə 11 düşür. 60-ı da 3-ə böləndə 20 düşür. İndi yazıram aşağıdan. 20-də 9. Üstə gəl. 25-də 12. Üzərinə gəl. 20-də 11. İndi 20-yə, 25-ə, 20-yə orta məxrəc. Burada nə olacaq? 100. 100-ü 20-yə böləndə düşür nə? 5. 5. 100-ü 25-ə böləndə 4 düşür.
100-ü də 20-yə böləndə 5 düşür. 5 9-dan 45. Sürətə vururuq da, bilirsiniz bunu. 4-ü 12-yə vuranda 48 eləyir. Üzərinə gəlirik. 5-i də 11-ə vuranda 55 eləyir. 45 də 55 gələndə 100 eləyir. 100 də 8 gələndə 148. 148 də 100. İndi 148-i bölürəm 100-ə. Necə böləcəm, onu da sizə göstərirəm. Baxın, 148 bölünsün 100-dən. 148 100-ün içərisində bir dəfədir. 1-i 100-ə vuranda 100 eləyir. 148-dən 100 çıxanda qaldı 48. Vergül atıram, bura vergül atdığıma görə bura 0 gətirirəm. 480 100-ün içərisində 4 dəfə. 480-dan çıxacaq 400-ü. Qaldı 80. Bir dənə 0 atıram. 8 də 100-ə 8 dəfə. Bu da oldu 1 tane 100'də 48. Yəqin ki, bu da aydın oldu. Növbəti sual. Nə deyir? Şəkildə AC parçası BD parçasından 2 dəfə uzundur. Əvvəlcə AC parçasına baxaq. Deməli, AC parçası buradır. BD parçası da buradır. AC 2x olsa BD də nə olacaq? X olacaq. 2 dəfə uzun olduğuna görə. İndi nə deyir? BC 8-dir. BC yazdım yuxarı 8. AD, yəni ümumi parçanın uzunluğu 31-dir. İndi fikir verin. BC nədir? BC 8-dir. Ümumi BD X-dir. Onda CD nə qalır? CD-yə də qalır. X çıxılsın 8. Yəni X çıxılsın 8. Bu oldu CD parçasının uzunluğu. İndi buradan fikir verin. AC də ümumilikdə 2x-dir. AC ümumilikdə 2x-dir. Axı BC nə qədərdir? 8-dir. Onda AB nə qədər qalır? AB də 2x-dan çıxaram 8-i. 2x çıxılsın 8. Yuxarıdakiləri toplayırıq, bərabər edir nəyə? Ümumi parçanın uzunluğuna. Bunları sildirəm buradan. Nə yazırıq? 2x çıxılsın 8. Üstə gəl bu 8. Üstə gəl bunlar. Üstə gəl. X çıxılsın 8. Bərabərdir nəyə? 31-ə. Mənfi 8-dən müsbət 8-lər ixtisara getdi. Yəni mənfi 8-dən müsbət 8 gələndə 0 eləyir də. İndi 2x-ə də x gələndə 3x eləyir. 3x. Çıxılsın nə? Mənfi 8 bərabərdir nəyə? 31-ə. Buradan 3x də bərabərdir. 31 üstə gəlsin 8. Buradan 3x bərabərdir 39-da. X də bərabərdir 39 bölünsün 3'ə. X nəyə bərabərdir? 10 3'ə. X'i tapdıq 13. İndi bizə nə soruşurdu? Hansı parçanın uzunluğunu soruşurdu? Gəl ona baxaq. Bizdən soruşurdu CD parçasının uzunluğu. CD parçasının uzunluğu nədir? CD buradan da bərabərdir. X çıxılsın 8. X-i 13 tapmışdıq. 13-dan da 8 çıxanda neçə qalır? 5. Bu da oldu C variantı. Keçirik 5-ci suala. 5-ci sual görək nə deyir? Nə deyir burada? Bir məntəqədən 65 km/saat sürətlə hərəkət edən avtomobil 1 saat yol getdikdən sonra həmin məntəqədən eyni istiqamətdə ikinci avtomobil hərəkətə başladı və 5 saatdan sonra birinci avtomobilə çatdı. İndi fikir verin. İkinci avtomobilin sürətini soruşur. Baxın. Bu birinci avtomobildir. Deyək ki, bu adı, bu da B avtomobilidir.
İkisi də eyni istiqamətdə. Bax 1 saat bu yolda getdi. Bura kimi gəldi 1 saat. İndi ikinci avtomobil 1 saatdan sonra ümumilikdə aya çatması üçün tutaq ki, buradadır, yolun uzunluğu buradadır. Bura çatmaq istəyirsə, ümumilikdə belə deyək də 5 saat yol gedib bu. 5 saat yol gedib. Axı A avtomobili 1 saat əvvəldən çıxmışdı. Onda 5 saatda buradan gedir də. 5 saatda A avtomobili buradan gedib. İndi A avtomobili nə qədər ümumilikdə saat gedib? 1 üstə gəlsin 5. Nə edir? 6 saat yolda olub. A avtomobilin sürəti nə idi? Saatda 65 idi. İndi nə edəcəm? 65-i vuracağam 6-ya. 6 alta vuraq. 6 5 30 3 yadda 6 6 36 36 üstə 3 yanında 39. Deməli yolun uzunluğu buradan buraya qədər yolun uzunluğu 390 km. Axı 390 km belə gedib 5 saatda gəlib A avtomobilə çatıb. İndi 390-ı da bölürsüz 5-ə. 7 dəfə. 7 5-in 35. Qaldı burada 4 0 40 da 5-ə 8 dəfə. 5 8-in də 40. Deməli nə qədər düşdü? B avtomobilin sürəti 78 km/saat. İndi keçirik 6-cı suala. 6-cı sualda maraqlı sualdır, amma diqqətli olmaq lazımdır. Nədir? 4 rəqəmli 98 AB ədədi 15-ə qalıqsız bölünür. A-nın ala biləcəyi qiymətlər cəmini neçədir? Baxın, 15-ə bölünmə əlamətin yadınıza salaq. 15 hansı ədədin hasillərindən alınır? Üstündən 5-in. Düzdür. İndi bilməliyik ki, 3-ə bölünmə əlaməti nədir? 5-ə bölünmə əlaməti nədir? 5-ə bölünmə əlaməti birinci sualda izah etmişdim. Yenə də izah edirəm. Bu ədədin sonu ya 0 ilə bitməlidir, ya da 5 ilə bitməlidir. 3-ə bölünmə əlaməti isə rəqəmlər cəmi 3-ə bölünürsə, bu ədəd 3-ə qalıqsız bölünəcək. Deməli, B-nin burada 2 halı var. Ya 5-ə bölünməsi üçün 0 olmalıdır, ya da nə olmalıdır? 5 olmalıdır. Əvvəlcə gəlin 0-ı yoxlayaq. Yazıram 98 A 0. İndi bunların rəqəmlər cəminə baxın. 9 üstə gəlsin 8, üstə gəlsin A bərabərdir. 9 eşitdir 17. 17 üstə gəlsin A. İndi A-nın yerinə hansı rəqəm olacaq? 17-də 1 gəlsəm 18 eləcək, 3-ə bölünəcək. A-nın üzərinə 4 gəlsəm, 17-də 4 gələndə 21 eləyir, 21 3-ə bölünür. A-nın yerinə 7 yazsam, 17-də 7 gələndə 24 eləyir, 24 7-yə niyə? 3-ə qalıqsız bölünür. İndi 98 A 5'ə baxacağım. Sonu 5 ilə bitənlər. Yazıram buradan. 5. İndi rəqəmlər cəminə baxıram. 9 üstə gəlsin 8, üstə gəlsin 5, üstə gəlsin A. Bərabər. 9, 8, 17. 17-də də 5 gələndə 22 üstə gəlsin A eləyir. İndi A-nın yerinə 2 yazsam, 22 üstə 2 gələndə 24 eləyəcək, 24 3-ə bölünür. A-nın yerinə 5 yazsam, 27 eləyəcək, 22 üstə 5 gələndə 27 olacaq, 27 3-ə bölünür. A-nın yerinə 7 yox, 8 yazsam, 22 üstə 8 gələndə 30, 30 3-ə bölünür. İndi məndən soruşur ki, A-nın ala biləcək qiymətlər cəmi tap. Deməli, A aldı 1, üstə gəlsin 4, üstə gəlsin 7, üstə gəlsin 2, üstə gəlsin 5, üstə gəlsin 8. 1 üstə 4, 5, 5 üstə 7, 12, 12 üstə 2, 14, 14 üstə 5 gələndə 19, 19 üstə 8 gələndə nə eləyir? 27. Bu da oldu D variantı. Sonra keçək 7-ci sualda. Nə deyir? Bir stəkan çayın 75 qəpik olduğu bufetdə bir qrup şagirdlərdən 5-inin pulu olmadığı üçün pulu olan şagirdlər hər biri 1 manat ödəyir.
Qrupdakı hər bir şagird bir stəkan çay içdiyinə görə qrupda neçə şagird var? Deyək ki, stəkanın belə deyək də birinin qiyməti 75 qəpik olanda ümumilikdə x sayda şagird olsa, ümumi pul nə qədər edəcək? 75 vurulsun x olacaq. Bərabər edəcəm. İndi 5 nəfərin pulu yoxdur. Yəni 5 nəfər pul verməsə, yəni nə qədər şagird qalar? Yəni x çıxsın 5 nəfər pul verər də. Bu da nə qədər verəcək? 1 manatı da qəpiyə çevirəndə 100 qəpik. İndi 75 ilə 100-ü hər tərəfi 25-ə ixtisar edirəm də. Yəni hər tərəfi 25-ə böldürəm. Birən də böldürəm 25-ə. 25-ə böləndə burada düşür nə? Burada düşəcək 4, burada düşəcək. Burada üzr istəyirəm. 75-i 25-ə böləndə 3 düşür, burada 4 düşür. Burada 3, burada düşəcək 4. 3x-ə vuranda 3x bərabərdir. 4x-ə vuranda 4x, çıxılsın 4-ü də 5-ə vuranda 20 eləyir. İstəsiz belə ixtisar aparmadan da eləyərsiniz. Amma vaxtınız gedəcək. Çalışın ki, ixtisar aparmaqla həll edin. İndi dəyişənləri bir tərəfə keçsəm, yazacağım 3x çıxılsın 4x bərabərdir mənfi 20-yə. 3x-dən x, 4x çıxanda qalır mənfi x bərabərdir mənfi 20-yə. Mənfini mənfiyə böləndə müsbətdir. X də bərabərdir 20. X nə getirmişdir? Şagirdlərin sayı. Bizdən də şagirdlərin sayını soruşduğuna görə nə olacaq? Doğru variant A variantı olacaq. 20. Sonra 8-ci sual tənasiblə bağlıdır. Gəlin baxaq, necə həll edəcəyik. Əvvəlcə bunları mötəzəni vurum açım. Mötəzəni bax, B-ni A-ya vuranda B A olacaq. Üstə gəl. B-ni C-yə vuranda B C olacaq. B C. Bizdən bunu soruşur da. İndi görə aşağıda nə ala bilərik? Aşağıda verilib ki, A bölünsün 4 bərabərdir. 9 bölünsün nəyə? B-yə. Çarpaz vursam, tənasüblə çarpaz vururuq. Deməli, A, B nəyə bərabər olacaq? 4 vurulsun 9-a. Buradan AB nəyə bərabər olacaq? 36-ya. B A-nı tapdım. Neçə oldu? 36. Üstə gəl. Baxın, 9 bölünsün nəyə? B-yə bərabərdir C-yə. C-nin aşağısına 1 yazıram. Yenə də çarpaz vururam. Deməli, BC buradan nəyə bərabərdir? 9 vurulsun 1-ə. Deməli, BC də buradan nəyə bərabərdir? 9-a. BC-ni tapdım 9. Cəmin soruş 36-sə 9 gələn nə olacaq? 45. Bu da oldu B variantı. Keçirik 9-cu suala. Nədir? Əvvəlcə bölməni həll etməliyik. Necə həll edəcəyik? Baxın, bu hissəni həll edirəm. Əslində mənfi 4-də 1 kimi oxumalısınız, amma ehtiyac yoxdur. Çünki 8-də 1-dən çıxacam. 4-də 1-i bölürsünüz 3-ə. 3-ün ayağına 1 yazırsınız. Həmişə belə yaza bilərsiniz. Bərabərdir. Bölmə olanda 4-də 1 vurulsun. Yadınızda saxlayın. İkinci bölmədə məxrəc sürətə, sürət məxrəcə gəlir. Deməli, sürət 3-dür gəldi məxrəcə, 1 sürətə keçdi. Deməli, x-lar heç nə getmir buradan, 1-i 1-ə vurandı. 1, 4-ü də 3-ə vurandı, 12. İndi 12-də 1-dən də çıxacam nəyi? 8-də 1-i. Bunları silim. On 12-də 1 çıx 8-də 1. Daha doğrusu 8-də 1-dən çıxacam. Çünki 8-də 1 qabaqda gəlir, müsbətdir. 8-də 1 çıxılsın 12-də 1.
Orta məxrəc 8 ilə 12 24-dür. 24-ü 8-ə böləndə 100. 24-ü 12-yə böləndə 2. 3 çıxılsın 2. Bu da bərabərdir 24-də 1. Deməli, bura sadələşdirdik. Nə oldu? 24-də 1. İndi burada üstə gəlmə var deyə üstə gəlmə. İndi vurmanı həll edirik. Vurmanı həll edəndə 6-da 1 vurulsun 5. 6-da 1 vurulsun 5. Yenə 5-in ayağına 1 yazıram. Vurmada heç bir yer dəyişmirəm. 6-nı 1-ə vuranda 6, 1-i 5-ə vuranda 5. 6-da 5. 6-da 5. İndi bunları toplayıram. Yenə də orta məxrəc 24 ilə 6, orta məxrəc elə 24. 24-ü 24-dən də böləndə 1. 24-ü 6-ya böləndə düşür nə? 4. 1 bölüm 1, 5 4'ün də nə olacaq? 20. Bunları da toplayanda 24'də birisi də 20 gələndə 21 eləyir. Hər ikisi 3'ə ixtisar gedir deyə ixtisar aparıram. 21'i 3'ə böləndə 7, 24'ü 3'ə böləndə 8. Deməli, yuxarıda nə qaldı? Hesabladıq 8 ilə 7. İndi aşağıını həll edirik. Səkizdə 7. Bu oldu yuxarı. İndi böləcəyik nəyə? Aşağıdakına. İndi 3 tam 3'də 1'i böləcəyik 2'də 1'ə. Bunu düzgün olmayan kəsrə çevirirəm. Məxrəzdəki nədirsə 3-dürsə 3 qalır yerində. 3'ü 3'ə vuracağım. 9, 9'da 1 gəlində 10. Bölünsün 2'də 1'ə. Yenə də üstdə 10 qaldı yerində. Vurulsun. Bölmə olduğuna görə burada yerlərini dəyişirəm. 2 keçir yuxarı, 1 düşür aşağı. Deməli, burada 3 birim 3, onu da 2'yə vuranda 20. Bura elədi nə? 3'də 20. İndi 3'də 20'dən də çıxıram 2'ni. Deməli, 3'də 20 çıxılsın 2. 2'nin də məxrəcinə 1 yazıram. Orta məxrəcinə olacaq 3. 3'ü 3'ə böləndə 1. 3'ü də 1'ə böləndə 3. 20 çıxılsın nə? 2 üstündə 6. Bu da bərabərdir 3'də 14. İndi böləcəm nəyə? 3'də 14'ə. İndi vurma olduğuna görə yazacağım buradan 8'də 7 vurulsun. 14 düşəcək aşağı, 3 düşəcək yuxarı. İxtisar aparsaq hər tərəfi 7'yə. 7 7'yə bir dəfə, 14 7'yə 2 dəfə. 8'i vuracağım 2'yə. Düşəcək 16. 1'i də 3'ə vuracağım 3 düşəcək. Cavab D variantı olacaq. Sonra 10-cu sual. Nə deyir? 2/10'da 6 ədədi 4 ədədi neçə faizidir? Nə eləyirsiniz? Tutaq ki, A ədədi B ədədi neçə faizi deyilsə, A-nı böləsiniz B-yə, vurasınız 3'ə. Qutardı getdi. Burada heç bir çətin yoxdur. Deməli, necə yazacağıq? 2/10'da 6 bölünsün 4'ə, vurulsun 100'ə. 100'ün məxrəcinə 1 yazırsınız. İstəsiniz qısar aparın, vergülü itirmək üçün. 2/6'nı 100'ə vuranda 260 eləyir. 260'ı da böləcəm 4'ə. Bunu vurdum buna. Deməli 6 dəfə. 6 4'ün 24 eləyəcək. 26'dan 24 çıxanda 2, 20 də 6'ya, 24'ə 5 dəfə. Deməli 6,65 olacaq. Sonra keçirik 11-ci suala. Nə deyir? 9'da 4'ü boş olan çənin 5'də 2'sini istifadə olunduqdan sonra sən tam doldurmaq üçün 60 litr su lazım olur. Çənin neçə litr su tutur? Baxın. Tutaq ki, deyək ki, çənin həcmi x litrdir. X litr su tutur. Bunun 9'da 4'ü boşdursa, x'in əvvəldə 9'da 4'ünü tapırsınız. X'in 9'da 4'ünü. X'i vurursunuz 9'da 4'ə. Bu da edir nə? 4x bölünsün 9'a. Axı sən boşdur.
9'da 4x'i boşdursa 9'da 5 5'də 9'da 5x'i də nə olacaq? Doğru olacaq. Necə tapacaqsınız? X-dən çıxarsınız 9'da 4x'i. Bura 1 atırsınız. Orta məxrəc nə olacaq? 9. 9'u 1'ə böləndə 9. 9 x. 9'u 9'a böləndə 1. 1 4'ündə çıxılsın 4x. Nə olacaq? Buradan da bərabərdir. 9'da 5x. Düzdür? 9'da 5x. İndi nədir? 9'da 5x-in 5'də 2 hissəsində istifadə eləmişik. Yəni işlətmişik. Əvvəldə gəlin 9'da 5x-in 5'də 2 hissəsini tapırsınız. Baxın 9'da 5x-in vurasınız nəyə? 5'də 2 hissəsinə vuranda. Bax 5'lər buradan x-lərə gedir. Nə qalır? 9'da 2x. Bu nədir? İstifadə olunandır. Bəs qalan nə qədərdir? Qalan da nə qalmışdır? 9'da 5x idi. 9'da 5x-dən də çıxarsınız. Nəyi? 9'da 2x. Orta məxrəci ilə 9'dur. 9 9'da 1. 9 9'da 1. 5x çıxılsın 2x. Nə olacaq? 9'da 3x. Bunları da hər tərəfin x-lər aparırsınız. 3'ə x-lər aparanda burada qaldı x, burada qaldı 3. Deməli x bölünsün 3. Deməli hal-hazırda 5'də 2 hissəsinin istifadə olunduqdan sonra səndə nə qədər qaldı? X bölünsün 3 qaldı. İndi bizə nə deyir ki, 60 litr su əlavə eləsəm, sənd olacaq. İndi nə yazacağıq? X tam dolması üçün, yəni x bölünsün 3, üstə gəl 60 litr bərabərdir x-a. Hər tərəfi belə deyək də, kəsirdən azad olması üçün 3'ə vurursunuz, buranda vurursunuz 3'ə, buranda vurursunuz 3'ə. 3'ə vuranda buradan 3'də x-lara gedir, burada qalır x, üstə gəl. 3'ü 60'a vuranda 180 bərabərdir 3x-a. 180 də bərabərdir 3x çıxılsın x. 180 buradan bərabərdir nəyə? 2x-ə. Buradan da 2x də bərabərdir 180 bölünsün, daha doğrusu 2. X bərabərdir 180 bölünsün 2'yə. 9, 18, 90. Deməli, sənin ümumi həcmi nə qədərdir? 90. Hissəsiz variantına da qoyub yerinə tapa bilərsiniz. Keçirik indi 12-ci suala. Bu da maraqlı sualdır. Gəlin baxaq. Nə deyir? Bir fabrikdə qadınlar kişilərin sayının 5'də 2'si qədər azdır. Bu fabrikdə 144 nəfər işçi varsa bunlardan neçəsi qadındır? Nə edəsiniz? Yazasınız qadınlar, kişilər. Kişilər deyək ki x nəfərdir. Qadınlar isə nədir? Kişilərin 5'də 2'si qədər azdır. Əvvəldə x-in 5'də 2'sini tapırsınız. X-i vurasınız nəyə? 5'də 2'yə. Nə olacaq? 2x bölünsün 5. Axı x-in 5'də 2'si qədər azdır. Yəni x-dan da çıxarsınız nəyi? 5'də 2x-i bərabərdir. Orta məxrəc yenə də nə olacaq? 5. 5'i 1'ə böləndə 5x. 5x. 5'i də 5'ə böləndə 1 düşür. Bu da olur 2x. Bu da bərabərdir 5'də 3x. Yəni qadınlar da nə qədər təşkil edir? 5'də 3x. Bunu silirəm buradan, yazıram 5'də 3x. Beşdə 3x. Bunları toplasam ümumilikdə nəyi verəcək? 144'ü yazacağım. Yazacağım 5'də 3x. Üstə gəl. X bərabərdir nəyi? 144'ü. İndi yenə də kəsirdən azad olması üçün hər tərəfi 5'ə vuracağım. Buranı vuracağım 5'ə. Buranı da vuracağım 5'ə. Buranı da vuracağım 5'ə. 5'ə vuranda bunlar x-lərə gedir. Qalır burada nə? 3x. Üstə gəl 5x.
5 vurulsun 144. Vurmuram. Çünki ixtisara aparacağım. Üstə də 5 gələndə 8x bərabərdir. 5 vurulsun 144-ə. Buradan x də bərabərdir. 8 düşür aşağı. 144 vurulsun 5'ə. İndi ixtisar aparsaq 144 ilə 8 8-ə 1, 144-də bölünsün 8-ə düşür nə qədər? 18. Baxın, hardan gəldi 144-ü həqiqətən bölsün 8-ə 11 8-ə 1 də 1 8-in 8, 64 da 8-də var. İndi 18-i də vurursunuz 5-ə. Buradan yazımsınız 18 vurulsun 5'ə. 8 5'in 40, 4 7'də 5, birində 5, 90. Deməli, kişilərin sayı nə qədər oldu? 90. Bəs qadınların sayını necə taparıq? 90'ın ya 5'də 3 hissəsini taparsınız. 90'ın 5'də 3 hissəsi nə edir? 90'ı vurasınız 5'ə, böləsiniz 3'ə. Buradan yazıram sizin 90 vurulsun 5'də 3'ə. 18'i də hər tərəfin 5'ə aparanda 5 5'ə 1, 90 da 5'ə 18 düşür. 18 də 3'ə vuranda neçə edir? 54. Bayaq da 144'dan da çıxarsınız. Kişilərin sayı 90 deyil, 54. Bizdən də qadınların sayını soruşur, 54. Baxın, burada yazmışam. Qadınlar 5'də 3 x, kişilər də x. Yəqin ki, aydın oldu. 13-cü sual. 13-cü sual nə deyir? A bölünsün B-yə bərabərdir. 4 bölünsün 5'ə. Tənasib. Kənar həllərin hasili orta həllərin hasilinə bərabər. Yəni 4B buradan bərabərdir nəyə? 5A-ya. Düzdür. Fikir versəz görəsiniz ki, burada da B var. Deməli, hər birin nə ilə əvəz etmək lazımdır? B ilə əvəz etmək lazımdır. Buradan A nəyə bərabərdir? A bərabərdir 4B bölünsün nəyə? 5'ə. İndi buradan yazıram, bax, B bölünsün 3 bərabərdir C bölünsün 5'ə. Tənasib nədir? Kənar həllər 5B 3C. Deməli, buradan 3C bərabərdir nəyə? 5B-yə. Buradan da C nəyə bərabərdir? 5B bölünsün 3'ə. Gətirib yerinə qoyuram. Deməli, ayım nə idi? Ayım oldu nə? 4B bölünsün nəyə? 5'ə. Üstə gəlsin. B'yim nədir B-yə? Çıxılsın. C'yim nə edir? 5B bölünsün 3'ə. Gətirib bərabər edəcəm bunları 22'yə. Bunları sildirəm. Aşağıdan yazıram. Aşağıdan yazım. Dört B bölünsün 5'ə. Üstə gəlinsin B-yə. Çıxılsın. 5B bölünsün 3'ə bərabərdir 22'yə. Yenə də kəsirdən azad olması üçün hər tərəfi nəyə vurmaq lazımdır? 15'ə vurmaq lazım. Bunu vurdum 15'ə. Bunu da vurdum 15'ə. Bunu da vururuq 15'ə. 15'ə. Bunu da vururam 15'ə. 15 ilə 5'i aparanda 3 çıxalır. 3 4-ündə 12B edir. 12B. Üstə gəl 15B. Çıxılsın. Baxın, 3 ilə 15'i aparanda 5 qalır. 5 5-ində 25B bərabərdir. 15 vurulsun nəyə? 22'yə. 15 vurulsun 22'yə. B'dən 15B çıxanda daha doğru toplayırıq da. 27, 27'dən də 25 çıxanda 2B bərabərdir. 15 vurulsun 22'yə. Buradan da B bərabərdir. 15 vurulsun 22 bölünsün 2'yə. 2 ilə 11 ixtisar aparanda 2 aparanda 22'ni 2'ye böləndə 11. 15'i də vurulsun 11'ə. 15 vurulsun 11'ə. 1 5'in 5. 1 birində 1. Üstə gəl. 1 5'in 5. 1.
Deməli 5, 6, 165. Deməli B-imiz buradan nəyə bərabər oldu? 165-ə. Bizdən nəyi soruşmuşdu? A soruşmuşdu. A nəyə bərabərdir? Baxın ayımız yazmışdıq da. Ayımız nəyə bərabərdir? 4B bölünsün 5-ə. 4 vurulsun 165-ə bölünsün 5-ə. Əvvəldə 165-i bölürsünüz 5-ə. 3 dəfə. 105-in 15. 15 də 3 dəfə. 33-ə vurursunuz 4-ə. 3 4-dən 12. Bir gətdə 3 4-dən 12 132. Cavabın oldu 132. Sonra 14-cü sual yenə də kəsrlə bağlıdır. Baxın 4-ə, 3-ə, 8-ə ən kiçik ortaq bölünən, baxın 4-ə, 3-ə, 8-ə ən kiçik ortaq bölünən nə olacaq? 24. Yəni hər tərəfi 24-ə vuranda. Bax 24-ün 1 bölünsün 4 x-ə vuranda nə qalacaq? Sər bölünəndə 6 bölünsün x qalacaq. Sonra 24 buradan yazıram. 24 vurulsun 2 bölünsün 3 çıxırsa. 24 ilə 3 x tərəf aranda 24 ilə 3 x tərəf aranda 8 qalır. 8-də 2-yə vuranda 16 bölünsün y qalır. Burada qaldı 24 vurulsun 3 bölünsün 8-cəsə. 8-cəsə. 24 ilə 8 x tərəf aranda qalır. 3 üçün-də 9 nəyə? 9 bölünsün cəsə. Birinci bizdən x soruşub. X nədir? 6-dır. Bölünsün. Sonra gəlir nə? Y. 16 bölünsündür. Bölünsün nəyə? 9-a. 9 bu da oldu o variantı. On beşinci sual. 15-ci sualda birinci y-dən x çıxıb. Y nədir burada? 1988, yəni 1 tam 1000-də 988 çıxılsın. 0 tam 1000-də 12. Çıxanda 8-dən 2 çıxanda 6. 8-dən 1 çıxanda 7, 9. 1 tam 1000-də 976 eləyir. Yuxarı oldu nə? 1 tam 1000-də 976. İndi üzərinə gəlsək, yəni toplayaq. Hatta toplamada 8 2 gələndə 10. 8 də 1 9 10. 1 yadda 8 9 da 1 gələndə 10. 1 də 1 gələndə 2 eləyir. Deməli aşağıda elədi nə? 2. 2-nin də böyütəcədə kvadratı var. 2-nin də kvadratı eləyir 4. Bura elədi 4. İndi nə eləyəcək? Kəsir və sürəti, məxrəc və sürəti hər tərəfi nəyə vurmaq lazımdır? 1000-ə vurmaq lazımdır. Çünki 1 tam 1000-də 976-dır. 1000-ə vuranda eləyir 1976. Bölünsün nəyə? 4000-ə. 4000-ə. İndi 1976-nı gəlin yuxarıdan bölüm. 1976-nı böləsiz 4000-ə. 4000-ə. 1976-dan böyükdür. Ona görə 0 tam atıram. 0 atdığıma görə bura 0 gətirirəm. Neçə dəfə düşəcək? 4 dəfə. 4 4-ün 16. 16.000 olacaq. 1976-dan 16.000 çıxanda 0 6 7 9-dan da 6 çıxanda 3760 bölünmədiyinə görə
Bir dənə 0 atıram. Deməli 9 dəfə düşəcək. 4 9-un 36. 0 0 0 0 0 6 1. Bölünmədiyinə görə bir dənə 0 atıram. Deməli şu 4 dəfə. Bu da oldu düzgün variant, C variantı. Sonra 16-cı sual. Nədir? 1-dən 50-yə qədər olan natural ədədlər şəkil 1-dəki kimi düzülmüşdür. Daha sonra bu ədədlərdən bəziləri müəyyən qaydaya əsasən şəkil 2-dəki kimi seçilib yazılır. Şəkil 2-dən əvvəldən 14-cü və 15-ci dairələrdə yazılan ədədlərin cəmi neçə sadə böləni var? Aha, baxın, fikir verin. Bunlar yuxarıda sizi çaşdırmasın. Bunlar yəni birinci 1-dir, ikinci məsələn 4-dür, üçüncü məsələn 6-dır, dördüncü 8-dir, beşinci 9-dur, altıncı neçə olacaq onu tapmaq lazımdır. İndi görək altdakı şəkil 2-də hansı ardıcılıqla gedir. Baxın, 1-dən 4-ü necə ala bilərik? Plus 3 gələ bilərik. 4-dən 6-ı necə ala bilərik? Plus 2 gələ bilərik. 6-dan 8-i necə ala bilərik? Plus 2 gələ bilərik. 8-dən 9-u plus 1 gələ bilərik. Yəni bu ardıcılıq 4 dəfədən biri təkrarlanır. Düzdür. İndi 9-da 3 gələndə eləyəcək 12. 6-cı olacaq 12. 7-ci olacaq 12 isə 2 gələndə 14. Təzədən 2 gəlirəm, olur 16. 16 isə də 1 gələndə 17-ci olacaq. Deməli bu 6-cı, 7-ci, 8-ci, 9-cu oldu 17. İndi baxın 4 dəfədən 1 gəlirəm də period. 17 indi 10-cu nə olacaq? 17 isə də üst gələndə 20 olacaq. On birinci nə olacaq? 11-ci. 2 gəlirəm də. Baxın 2 gəlirəm. 11, 20 isə 2 gələndə 22 eləcək. 12-ci nə olacaq? Təzədən 2 gəlməliyəm də. 22 isə 2 gələndə 24 eləyəcək. İndi 13-cü nə olacaq? 24 isə təzədən 1 gələcəm. 25 olacaq. 14-cü olacaq. 3 gəlməliyəm də. 25 3 gələndə 28. 15-ci də olacaq nə? 15-ci olacaq. 28-də 2 gəlməliyəm, 30 eləcək. Baxın. 1 3, 1 2, 1 2, 1 1, 1 3, 1 2 bu qaydayla gedirsiniz. Bizdən də deyir ki 14-cü ilə 15-ci əvvəldən burada. 14-cü oldu 28, 28 üstə gəl. 15-ci oldu 30. 28-ə 30 gələndə eləyir 58. İndi bizdən soruşur ki 58-in sadə bölənlərin sayı. Sadə bölənlərin sayını tapmaq üçün sadə vurğuları ayırmaq lazımdır. Sadə bölənlər odur ki, müxtəlif sadə vurğu ilə eyni tapırıq. Yazıram buradan 58-i bölürəm. 58-i bölürük 2-yə. 29, 29, 1. Deməli, burada sadə bölən 2 ilə 29-dur. Neçə dənə sadə böləni var? 2 dənə. 17-ci sual. Nədir? Müəllim şagirdlərin 25-də 17 kəsri onluq kəsrə çevirmələrini istər. Şagirdlər biri bu kəsri onluq kəsrə çevirdikdən sonra onda birlər və yüzdə birlər mərtəbəsindəki rəqəmlərin yerlərini bir-birlə dəyişdirib yeni bir onluq kəsr yazır. Aşağıdakılardan hansı yazıldığı ədədə bərabərdir? Baxın. İndi adi kəsrə çevirək. Birinci onluq kəsrə çevirək. 17-ni böləsiz 25-ə. 17 25-ə bölünmür də 0 atıram. 0 atmışamsa bura vergül atıram, burada 0 atıram. Deməli 6 dəfə düşəcək. 6 5-in 30, 6 2-nin 12, 12. 12 isə də 3 gələndə 15 eləyəcək. 20.
20 bölünmədi, yenə də bura 0 atıram, düşür 8. Deməli 8 5 40, 8 2 16, 20 200. Deməli 10-luq kəsrə çevirəndə 0-dan %68. İndi 10-luqla nə deyildi bizdə? 11-lərlə %1-ləri dəyişirəm. Nə olacaq? 0-dan %68 deyildi. Bunun yerini dəyişəndə 0-dan %86 edir. Düzdür? İndi bunu da kəsrə çevirəm. %86 edir də, %86. Cavab ixtisarla gedib deyə. Hər ikisi 2-yə ixtisar gedəndə burada qalır 50. 86-nı 2-yə verəndə 43. 50-də 43. C variantı. 18-ci sual. Bizdən nə deyir? 2A üstəgəl 3B üstəgəl 4C 100 bərabərliyini ödəyən natural ədədlər üçün A üstəgəl 3B çıxılsın 2C ifadəsinin ən böyük qiymətini tapın. Bax, fikir versək, bizdən ən böyük olması üçün C ən kiçik olmalıdır ki, biz ondan çıxanda kiçik olsun. Amma ki, fikir versək, burada 3B, ən böyük 3B'dir də. Yəni, biz B nə qədər maksimum götürsək, ədədimiz cəmi o qədər də böyük olacaq. Ona görə əvvəlcə C-yi 1 götürürəm. Bax, 2A üstəgəl 3B 4C-ni 1-ə vuranda 4 edir. Üstə gəlsin 4 bərabərdir 100-ə. Buradan 2A üstəgəl 3B bərabərdir. 100-dən də 4 çıxanda edir 96. İndi A-yı da çalışaq ki, kiçik götürək, B daha böyük olsun. A-yı 1 götürsəm, A-yı baxın 1 götürsək. 1-i 2-yə vuranda 2 üstəgəl 3B bərabərdir 96-ya. İndi 3B-dən çıxaram 96-nı, 96-dan çıxaram 2-ni, 3B buradan nəyə bərabərdir? 98-ə. 94-ə. Axı 94 3-ə bölünmür. Deməli, hansı rəqəm çıxmalıyam ki, 3-ə bölünsün? Belə deyək də, 96-yı İdi burada 90 100-dən 4 çıxanda 96 qalır. Deməli, bir dənə 93 3-ə bölünür də. İdi 93-ü yaratmaq olmaz. Çünki 2-ni nəyə vursaq 3 eləyər? Mümkün deyil. 2-ni ancaq 1-ə vuranda 2 eləyir. 2-ni 2-yə vuranda 4 eləyir. 2-ni 3-ə vuranda 6 eləyir. Burada 3-ə bölünənlər hansılardır? 90 bölünür, 93 bölünür. Amma 93-ü yaratmaq mümkün deyil də. Ona görə buradan A nə olacaq? A buradan olacaq nə? Yalnız 3. A 3 olanda həqiqətən görürsünüz ödəyəcək. Bax, 2-ni 3-ə vuranda 6. Üstə gəlsin 3B bərabərdir 96-ya. Buradan B nəyə bərabərdir? 3B nəyə bərabərdir? 96 çıxılsın 6. Buradan 3B də bərabərdir 90. B də bərabər 90-ı 3-ə böləndə 30. Qutarı getdi. Deməli, B-yi tapdım 30. A-yı tapdım 100. C-yi də tapdım 1. Deməli, A-yım oldu buradan 100. B-yim oldu 30. C-yim də oldu 1. İndi nə deyil? A nədir burada? 3. Üstə gəl. 3-ü vuracam 90-a. Çıxacam. 2-ni də vuracam 1-ə. 3-ü 30-a vuranda. 3 üstə gəlsin 90. Çıxılsın 2. Burada üzr istəyirəm. 3 B-dir. 3 vurasın 30 olmalıdır. B-yim 30-da axı. 3 üstə 90, 93. Çıxılsın 2. Bu da edir 91. Bu da oldu C variantı. Keçirik 19-cu suala baxaq. 19-cu sual nədir? Ədəd oxu ilə bağlıdır. Bizə deyir ki, 0-dan %92-dən böyük, 0-dan 0 yox, 3-dən %59-dan kiçik olsun. Usbulağın yerinə ədəd oxundakı hərflərdən hansı yazıla bilər? Baxın, görə indi 1, 2, 3,
4, 5, 6, 7, 8, 9, 10. Deməli, hər bir xətt 0,1-dir. Buradan bizdə nə deyir? Görə el hara düşür? K olmayacaq. El bax 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. El 90'a düşəcək. 0,9'a düşür. Deməli, el buradan olmayacaq. K da olmayacaq. M olacaq. Sonra N olacaq. İndi 3'ə baxaq. Yerə baxaq. Görək P düşür yoxsa P düşəcəkdi. 3'dən 150 üst düşür, P düşür. İndi yerə baxsaq, görəsiz ki 1, 2, 3, 4, 5, 6. 60'a düşür. 0,6'ya düşür də. Axı bizdən 3,159 idi. 60 böyükdür də. 0, belə deyək də 3,6 düşür. Amma 3,159'dan kiçik olsun. Deməli burada R də olmadı. R olmayacaq. Sonra belə deyək, L olmayacaq. Sonra L getdi, R getdi. Bir dənə doğru variant hansı olacaq? M, N, P. Bu da oldu D variantı. Sonra 20-ci sualda nedir? Aşağıdakı vurma əməlində ABC müxtəlif rəqəmlərdir. Cəminin ən böyük qiymətini tapın. Ən böyük qiymətdir. Baxın, bunu yazın buradan. Şagird yazı biraz bozuntu düşüb. A, B, C. Vurulsun nəyə? C-yə. Bərabərdir buradan yazıb D, B, C. Ən böyük olması üçün C 5 deyə bilərsiniz. Qiymətlər qoya bilərsiniz, amma ödəməyəcək. C burada 5 olsa. Baxın 5. Niyə görə 5? Çünki burada da hansı rəqəmi biz bir-birinə vursaq, rəqəmin özü eləyər də. 5 5-in 25 idi. 25-in sonuncu rəqəmi. Bir də 6-nı 6-ya vurursunuz, 36 eləyər. Məsələn 6 vurursun 6 deyil. 36, 36'nın axırıncı rəqəmi yazırsınız. Amma 36 ödəməyəcək burada. 5 ödəyəcək. Deməli C-im oldu nə? C-im oldu burada 5. İndi 5'i hansı rəqəmə vursaq? 5'i 5 4'ün baxın B 4 olsa 5 4'ün 20. 20 isə də 2 əlində 22 eləyir. Amma B buradan olacaq nə? 7. Çünki 7 olanda həqiqətən fikir versəz 7 də düzdür. 5 7 35. Axı 5 5'in 25 edirdi. 2 yadda idi. 5 7 35 35 ikəndə 37. 37'nin axırıncı rəqəmi 7'ni yazırıq B ödəyir. Düzdür. 2 yadda idi. İndi A da buradan minimum belə deyək də 2 olsa 5 2'nin 10 eləyəcək. 10 üstələ bu 3 kəsi 10 eləyəcək. Bu bir rəqəmlidir. Bir rəqəmli olması üçün A burada nə olacaq? A burada yalnız 1 olacaq. A 1 olanda indi nə qalacaq? Deməli bura 7 idi. A da 5 birin 5 8. Deməli 8 üstə gəl 7, üstə gəl 5, üstə gəl nə olacaq? 1. Toplayanda nəyi verəcək bizdən? 8 isə 7 gələndə 15, 15 isə 5 20, 20 isə də 1 gələndə 21 eləyir. Bizdən də burada nə olacaq? C variantı olacaq. 20. Sonra 21-ci sual nə deyir? ABC üst rəqəmli natural ədəddir. Bizdən deyir ki, cəminin bir natural ədəd olması üçün ən böyük ABC ədədinin rəqəmə cəmi tapın. Nə deyirsiniz? 36 ilə 63-ün əkobini tapırsınız. 36-nı böləsiniz 3-ə. 36'ın 3'ə böləndə niyə 3'ə böldüm? 2'ə bölək. 2, 18, 2, 9, 3, 3, 3, 1, 63, 100, 21, 7, 7, 7, 1.
Akabda baxın, bu 3 var, bu 3 çıxdı buradan. Çıxır. Deməli, kiçikdə nə qaldı? Böyükdə qaldı 63. Vur. 2, 2'nin 4. 21. Ha, burada mən səhv yazmışam. Kirin 1 bölü 3'e 7, 7, 1. Şimdi bu 3 buradan çıxdı, bu 3 də buradan çıxdı. Deməli, 63, Əqab ən kiçiyi neçə də onu götürürsünüz. 63 hamısını götürürsünüz, vurursun. Kiçikdə nə qalıbsa 2, 2'nin də 4. 3, 4'ün 12, 1 yadda, 4, 6'nın 24, 24 də 1, 25. 252. İndi ən böyük olması üçün 252'ni belə deyək də, bunlar hər biri üst gedir də. 252'ni vururam 3'ə. Nə qədər? Niyə görə 3'ə vururam? Çünki bax burada 3 getmişdi deyə. Ən belə deyək də, bunların hər birinə ən kiçik bölən 3'dür. 252'ni vururam 3'ə. 3, 2'nin 6, 1 yadda, 1 niyə yadda? 3, 2'nin 6, 3, 5'in 15, 15, 1 yadda, 3, 2'nin 6, 756. 756'nı təzədən vururam 3'ə, olmayacaq. Bu 4 rəqəmli olacaq. Bizdən axı 3 rəqəmli deyil. 3, 6'nın 18, 1 yadda, 3, 5'in 15, 15 də 1, 16, 3, 7'nin 21, çox elədi. Deməli, ən böyük nə oldu? 756. 756'nın da rəqəmlər cəmini tapırıq. 756. 7 üstə gəlsin 5, üstə gəlsin 6. Bu deyildir. 7, 5, 12, 12, 6 yanında 18 edir. Sonra 22-ci sual nədir? Hər birinin kütləsi 54 kiloqram olan 2 un çuvalından birinci 5 eyni paketə, ikinci isə 4 eyni paketə aşağıda kimi bölüşdürülür. Bizə də K ilə L cisimlərin cəmi soruşur. Burada şagird yazıb, baxın. Elə orada üzərində izah edəcəm. Bax 1, 2, 3, 4, 5. Hər biri 52 kiloqramdır. 52'ni bölürsünüz nəyə? 5'ə. Əllikini 5'ə böləndə 1, 1, 5'in 5, 10, 50 edir də. İndi qaldı burada 2 qalıq qaldı. 2'ni də vergül atıram. 20 də 10,4. Yəni bunların çəkisi 10,4'dür. Şagird də yazıb bura 10,4. İndi 53'ü də 52'ni daha doğrusu bölürsüz 4'ə düşür nə? 13. Yəni mavilərin də çəkisi, baxın bunların çəkisi hər biri 13 kiloqramdır. İndi bizdən bu tərəzini soruşur. Bununla bu bərabərdir. Görürsünüz tərəzilər bərabərdirsə kütlələr bərabərdirlər. Bərabərləşdirməliyik. İndi mavi nə olacaqdır? Mavinin çəkisi 13'dür. Qırmızının da çəkisi 10,4. İndi 10,4 gələndə burası 0 atıyorsunuz, burada vergül atıyorsunuz. 10,4 burası 0. 4, 3, 23,4 eləyir. Baxın, bunlar ümumi çəkisi 23,4. İndi 23,4'dən işini çıxmalısınız. Nəyə görə işini çıxırsınız? Bax, bunun çəkisi 2 kiloqramdır. İndi K-nın çəkisini tapmaq lazımdır. İndi 23,4'dən 2 çıxanda baxın, tamın altına çıxır da. 2, baxın, 2, 0 çıxırsınız. Nə qalacaq? 4, 3'dən 2 çıxanda 1, 21,4 qalacaq. Deməli, K-nın çəkisi nə oldu? 21,4. İndi biz bunu tapmalıyıq. 2 kiloqram budur. 1 kiloqram da 3 kiloqram. Bunun da çəkisi nə idi? 10,4 idi də. Baxın burada 10,4. 10,4 üstə 3 gələndə vergülün altına düşməlidir. 4, 3, 13,4. Bunlar ümumilikdə 13,4 olmalıdır. Bunun çəkisini bildirəm axı. Bunun çəkisini də bildirəm ki 13 kiloqramda. Baxın 13 kiloqram yazdım. İndi 13 kiloqramdan da 13,4'dan da 13 kiloqramı çıxıram. 0 atıram bura.
0,4. Elin də 8 0,4. Bizdən də bunların cəmini soruşur. Cəmin soruşduğuna görə deməli K'nın 8'ini tapdıq. 21,4 üstəgəl 0,4. 21,4 üstəgəl 0,4 tamının altına düşməlidir. 8, 1, 21,8. İndi vergüllə yazsaq, 21 tam onda 8. Hər ikisi 2 xəsərə gedəndə burada qalır 5, burada qalır 4. Bu da oldu B variantı. 21 tam 5'də 4. Sonra burada sual qalmadı. 23'ə baxaq. Nə deyir? Aşağıda Lalənin əkdiyi hissəyin 1-ci və 2-ci ayların sonundakı boyların hündürlükləri ilə əlaqəli məlumatlar verilmişdir. X ədədi sadə ədəd deyil. 28 ədədi ilə qarşılıqlı sadədir. Qarşılıqlı sadə ədədlər əbubu 1-ə bərabərdir. Yəni hər birinin ortaq böləni 1 olmalıdır. Qarşılıqlı sadə. Sadə ədəd deyilsə, yəni sadə ədəd nədir? 2-yə və özünə bölünən ədədlər 2-yə nə? Üzr istəyirəm. Özünə və 1-ə bölünən ədədlərə nə deyirlər? Sadə ədəd. İndi bizdən ən az soruşur. Birinci bitkinin uzunluğu nədir? 28'dir. İndi ikinci bax fikir versək 28'dən böyükdür. Yəni 28'dən böyük olmalıdır. İkincinin kolun uzunluğu ikinci ayda böyük olmalıdır. 28'dən böyük 29'dur. 29 axı sadədir. Bizdən deyir axı sadə ədəd deyil. Bax fikir verin. Sadə ədəd deyil. 29 olmaz. Bax buradan 29 olmadı. Sonra 30. 30 ilə 28 qarşılıqlı sadə deyil. Çünki 30 da 2'yə bölünür, 28 də 2'yə bölünür. Dedi axı qarşılıqlı sadədirlər. Hər ikisinin ortaq 1 bölənli olmalıdır. Yəni 1 olmalıdır. Hər biri 1'ə bölünməlidir. Yəni 30 da deyil. Sonra 31 sadədir də, düzdür? Sadə ədəddir. 32 yenə də 28 4'ə bölünür, 2'yə bölünür. Sonra 32 də 4'ə bölünür, 8'ə bölünür, düzdür? Ona görə 32 də deyil. Amma 33 sadə ədəd deyil ha. 33 3'ə bölünür, 11'ə bölünür, özünə bölünür. Bunun ən azı 3-4 dənə böləni var. Düzdür? Amma həqiqətən 28 ilə 28'i 33'ün heç birinin ortaq böləni yoxdur. Bunların hər ikisinin ortaq böləni 1'dir. Deməli nə olacaq? 33. İndi bizə deyir ki, deməli bu bitkinin də uzunluğu nə oldu? 33. Bu bitkinin uzunluğu 33. İndi ən az nə oldu? Bax 1, 2, 3, 4, 5. Deməli bir ayda boy ən az neçə metr atır? Daha doğrusu neçə santimetr atır? 5 santimetr. Bu da oldu C variantı. 24-cü sual nədir? Şəkildəki 6 kürənin 5'inin üzərində müəyyən ədədlər yazılmışdır. Bu kürələr 2-2 olmaqla 3 qrupa ayrılır və hər biri qrupdakı 2 kürənin üzərində yazılan ədədlər bir-birlə qarşılıqlı sadə ədədlər olur. Daha sonra hər qrupdakı kürələrdən biri A qutusuna, digəri isə B qutusuna atılır və nəticədə A qutusundakı və B qutusundakı kürələrin üzərində yazılan ədədlərin cəmi bir-birinə bərabər olur. Baxın burada şagird yazıb. Yenə də burada nə deyir? Qarşılıqlı sadədirlər. Dediyim kimi, baxın, qarşılıqlı sadədirlər nə deyilir? Hər ikisinin ortaq böləni 1 olmalıdır. Yəni, məsələn, 33, baxın, 33 3'ə bölünür, 11, 11, 1. İndi 35'i götürsəm, 35 5'ə bölünəcək, 7, 7, 1. Bax, burada 3'dür, burada 5'dir. Burada 11'dir, burada 7'dir. Hər ikisində nə var? 1 var, 1 var. Deməli, hər ikisinin ortaq böləni 1 olmalı. Gördünüz? Qarşılıqlı sadədir. Deməli, 33 ilə 35 yer alacaq. Əgər baxın, 35 ilə 21 yer alsaydı, bunlar qarşılıqlı sadə olmayacaqdı. Nəyə görə? 35 7'yə bölünür, 21 də 7'yə bölünür. Ona görə qarşılıqlı sadə ədəd olmazdı. Deməli, şagird də yazıb burada 33 ilə 35, 55 ilə 21 doğrudur. 15 ilə də M yazıb buradan. İndi buradan da cəmin soruşur. 33 üstə gəlsin 55. Buradan yazdıram 33
Üstə gəlsin 55. Üstə gəlinsin nə 15. Bunların cəmi verəcək bizdən 100. 103-dən də çıxarsınız nəyi? 35 ilə də 21-in cəmi eləcək bizdən 6. 56. 103-dən də çıxarsınız 56-nı. 13-dən 6 getdi. 9-dan da 5 çıxanda 47. Deməli, M qutusunda baxın 15 ilə də 47 həqiqətən qarşılıqlı sadə deyirlər. Daha doğrusu qarşılıqlı sadədirlər. Deməli, C variantı. Nəhayət sonuncu sual. Nə deyir? Qatarla səyahət üçün biletlər tələbələrə 40% endirimlə satılır. 15 və ya daha çox bilet alındıqda isə ümumi məbləğə əlavə olaraq 15% endirim olunur. Qrup rəhbərləri səyahət üçün 45 tələbə bileti və 30 adi bilet alır və 969 manat ödəyir. Buna görə heç bir endirim edilmədən satılan bir biletin qiyməti neçə manatdır? Aha, nə eləyəcək? Baxın, 45 dənə tələbə düzdür. 45-in əvvəlcə 40%-in endirimlə satılıbsa, ümumilikdə belə dedik 100% olmalıdır. Düzdür, 100%-dən 40% çıxıram. Deməli, tələbələrə 60% bilet satılıb. 60% bilet satılıb. Tutaq ki, hər biri x manat olsa, x-in 60%-ni tapıram. X vurulsun 60, bölünsün 100-ə. %45 dənə tələbə. 45-in üzr istəyirəm. Burada da belə deyək də, əvvəlcə tutaq ki, x bilet x manata alırdısa, 45 tələbənin nə qədər olacaq? 45 vurulsun x manat pul olacaq, düzdür? İndi 45x-in 60%-ni tapırıq. 45-i vuracam 60-a, böləcəm 100-ə. 45x vurulsun 60, bölünsün 100-ə. Bu sıfırla bu sıfır getdi. Deməli, hər ikisi 5-ə gedəndə burada qalır 9, burada qalır. Onu 5-ə böləndə 2. 6 ilə də 2-ni böləndə burada qalır 3. Deməli, nə qədər? 27x. Deməli, tələbələrə endirim 60%, 40% endirim olanlar 27x-ni alıb. Axı bizdən demişdi ki, 15-dən daha çox bilet alırsa 15% endirim edir. İndi 27x-dən də çıxacam nəyi? 27x vurulsun 15-i böləcəm 100-ə. İndi 27-ni vuraq 15-ə, belə 100-ə. Görək nə qədər edir. 27-ni vuracaq 15-ə. 5 7 35. 3 hətta 5 2 10. 10 3 13. Üstə gəl. 1 7-nin 7, 1 2-nin də 2. Düz vurdumsa düzdür. 5. Üstə 7, 10, 1 isə 200, 405. 405-i də 100-ə bölsək, baxın, bölümsüz ki, 100-ə bölsək. 4 dəfə 400 5 şür bölünmədiyi üçün bura vergül atıram. 50 bölünmədiyi üçün bir dəfə də 0 atıram. 500-də 5 dəfə. 4 də 0 %5. İndi 27-dən baxın. 27-dən çıxıram 4-dən 0-da 5-i. 5 9 buradan birini götürmüş idi. Yox, buradan götürmədik. 7-dən 400. Bu da qaldı 23'dən %95. 23'dən %95 x.
Deməli, tələbələr nə qədər ümumilikdə pul xərcləyib? 23,95x. Buradan yazıram 23,95x. Tələbələr oldu, buradan yazaq. 23,95x. Burada desin səhv çıxdım. Bir dəfə də çıxarıq onu. İndi nə deyir? 30 dənə də kimə endirim eləyib? 30 dənə də adi satıb. Adi satılılığına görə tələbələrə 40% endirim olurdu. İndi 30-dan 15-dən çoxdur deyə 15% endirim olacaq. 30-dan 15%-ni tapıram. 30x-in hər birini x manatdan alsa 30x olacaq da. 30-un da 15%-i beləcəm bizə. Bu da düşəcək nə qədər? 450, 30'u 15'e vuranda 3-5'in 15, 3-1'in 45, 45'in yanında 0 qalanda 450'den 1000'e böləndə bu deyil 4,5 x endirim olub. Düzdür? 32'dən də 4,5 çıxanda 30'dan çıxacaq baxın 4,5'i 0 atdım buraya 5 9'dan da 4 çıxanda 5 qalır 25,5. İndi 23,5 isə bunu dəqiq baxım 27'dən çıxacağım 4,0'da 5'i 0 0. Ondan 5 çıxanda burada qaldı 5. Hətta 23,95 qalır. İndi 23,95 də baxın 23 tam niyə qalır ki? 22,95 qalır. 22,95. Baxın 22,95'in üzərinə gəlirik. 25,05. Gəlməsə qalmışdı dəqiq. 30'dan da çıxıram 4,5 çıxanda 5 5 25,5 25,5 23,95 üstə gəl 25,5 tamamda 23,95 30 25'ten hadi 25'ten deməli 23,95 üstə gəl 23,95 üstə gəl 25'ten onda 5 burası 0 atanda 5 9 üstə 5 8 burada bunu səhv çıxmışam gözlə üstə 5 8 9 bu 9 eləyir 49,45 yine 49,45 x ilə bərabərdir nəyə? 9669. Deməli 9600 bax buradan belə yazacağım. Bu vergi ilə aldığına görə biraz çətinlik seçdik. Deməli 49,45 x bərabərdir nəyə? 969'a. Bunun hər tərəfini 100'ə vuranda
969 00 bölünsün 49 45'e. Deməli 2 dəfə 2 5-in 10, 2 4-ün 8 9, 2 9-un 18. Burada səhv yazmışıq. Bir dəqiqə gözləyin, təzədən baxaq. Deməli, fikir versək, tələbələrdə səhv yazmışıq. 45 dənə tələbə varsa, hər birinin x manatı olsa, 45x olacaq. 40% endirim, 60% manatla belə deyə 60% satımda, 45-in 60%-ni tapırıq, bölür 100-ə. Bu 0 buradan getdi. Bu da elədi nə? 27x. 27x. 27x-ində 15-dən daha çox satdığına görə axı 45 dənə bilet satıb. 15-dən daha çox satımsa, nə edirik? 15% əlavə endirim edirik. İndi 27x-ində 15% endirim eləyəndə 27x-in vuracam 15-ə, beləcəm 100-ə. İxtisar aparsaq buradan, hər ikisini 5 ixtisar aparsaq burada qalacaq. 20 burada qalacaq. 20 burada qalacaq nə? 405'i də 405 eləyir bu. 405'i də 100'ə böləndə, vuranda 405 x bölünsün 100'ə. Dörtdən 0'da %5. Bu da eləyir 4'dən 0'da 5. Həqiqətən bunu 100'ə vursaq 4'ten %5. İndi fikir verin. 27 0'da 0 4'ten %5. Şimdi ben burada bilmirəm. Baxın 27'den 4 çıxan da 27'den 23. 23 bu da qalır 22 tam %95 eləyir. %95 yığız. Ondan 5. Hə, burada birini götürmüşük ya. 27'den 4 çıxanda nə qalmışdı? Hədə 22'den %95 x eləyir. 22'den %95 yığız. Üzərinə gəlinsin. Bu 23'den tələbələr olur nə qədər? 22'den %95 yığız. Orada səhv yazmışıq. 22'den %95 yığız. 22'den %95 üstə gəlsin 25'den 5 bir dənə də axırına 0 atırıq. 5 4 işte 5 7 8 bu da eləyir 2 4 48'den %45. Ümumilikdə 48'den %45 x bərabərdir 48'den %45 x də bərabərdir ona 969. Hər tərəfi 100'ə vururuq, kəsirdən azad eləyirik də. Baxın 48 45 bərabərdir 969 0 0. Hər tərəfi 100'ə vurmuşam. Buranı da 100'ə vurdum, buranı da 100'ə vurdum. 100'ə vuranda burada vergül vardı. İndi 969'u da indi baxın 969 0 0'da böləcəm 48 45'e 4000 45'e 2 dəfə 2 5'in 10 2 4'ün 8 bu da bir 9 2 8'in 16 bir 2 4'ün 8 bu da bir burada 0 gəldi bura. Deməli nə oldu 20. Zəhmət olmasa kanala abunə olmağı və paylaşmağı unutmayın. Əgər belə davamlı izahlar istəyirsinizsə kanala belə deyək də dəstək olmalısınız ki, məndə də həvəs yaransın, sizə dəstək ola bilim.